Yəni biz yekun sülh müqaviləsini imzalaya bilmirik. Çünki Ermənistan tərəfi hələ ki 6 round paket bizə göndərib. Biz göndəririk, onlar bizə göndərir. Və orada bəlkə də heç 6 roundda Ermənistanın heç bir şeyə dəyişiklik etmir. Sadəcə ola necə əvvəldən öz fikrində qalıb. O, indi müəyyən dərəcədə korrektə uğraya bilər fikirləri. Yəni, deyirsiniz, bəndlər necə gedir, eləcə də qayıdır. Yəni, Ermənistan tərəfi öz bəndlərini irəli sürür. Yəni, əvvəldə nəyəsə razılaşmayıblarsa, elə onu da axıra qədər də razılaşmayın. İndi bunu təqdim edirlər ki, orada iş gedir. Halbuki sonuncu 70 gün gecikdirmişdilər. Sentyabrın 11-də Azərbaycan tərəfi göndərmişdi. Amma 70 gün ərzində böyük bir zamandır. Ya onlar heç baxmayıblar, elə 70 gün gözləyib, təzdən əvvəlkini kopya edib göndəriblər bizə. Ya da ki, bunu hansısa beynəlxalq öz tərəfdaşları ilə təhlillər aparıblar, ya onlardan hansısa bir konkret cavab gözləyiblər ki, buna nə cavab verək, necə eləyib ki, bəndlər üzərində. Tural bəy, kiçik bir haşiyə çıxım. Həmin bəndləri ictimaiyyətin diqqətinə çatdırmaq, yəni tamamilə açıqlamaq mümkündürmü? Yəni, bugün necə hesab edirsiniz bir siyasi şərhçi? Bizim üçün problem yoxdur əslində. Çünki Azərbaycan 5 baza prinsipindən ibarət göndərmişdi. Burada Ermənistan hakimiyyəti qorxur, çəkinir. Çünki daxildən ona böyük bir təzyiq başlaya bilər. Hal-hazırda da başlayıb bu kampaniya Paşinyana qarşı ki, hətta müxtəlif parlamentdə və digər mətbuatda da çıxışlar edirlər ki, Qarabağ problemi bitməyib, əksinə dərinləşib. Yəni o 20 maddəni Ermənistan cəmiyyəti görsə, Paşinyanın hakimiyyəti üçün deyirsiniz ki, təhlükə olacaq bu. Xüsusilə də müxalifət təzyiqləri artıracaq. Artıracaq. Və Paşinyanın da gecikdirməsinin arxasında bu dayanır. Və üçüncü bir əsas məqamlardan biri, hal-hazırda indi sorğular keçirilir də müəyyən Ermənistan daxilində və yaxud da digər bir şayə də yayılıb ki, Ermənistan növbədən kənar seçkilərə gedə bilər. Ola bilsin, əgər növbədən kənar seçkilərə getsə Ermənistan, çox kümən bu müqavilə qeyri-müəyyən müddətə qədər uzadılacaq yenə. Çünki seçki qabağı Paşinyan bu addımı ata bilməyəcək. Çünki oradakı bütün müddalar Ermənistanın dünənə qədər Qarabağla bağlı apardığı siyasətin üzərindən xətt çəkməlidir. Və buna getsə, hakimiyyətdə qala bilməyəcək. Bu baxımdan, əgər növbədən kənar seçkilərə getsə, çox güman əgər bunu elan etsələr, may-iyun ayında yenə edəcəklər. Və may-iyun ayına qədər yenə uzadılacaq məsələ. Ondan sonra, o tam bəlkəyəndən sonra parlamentdə, hətta hansı ki yerlər nisbətən müxalifət tutub, onları da əvəzləyə bilsə və yaxud da köhnə Qarabağ klanı tam şəkildə izolyasiya edə bilsə, onda Paşinyan yeni seçkilərə gedib tam səs çoxluğu ilə və yaxud da bütövlükdə hökuməti özü təşkil edə bilsə, bu müqaviləni imzalaya bilər. Amma yenə də bunlar ehtimallardır. Ermənistanla bağlı biz hər zaman vurğuluruq ki, proqnozlaşdırmaq çox çətindir.